Bismillah və salatu və salamu alə Rasulillah. Əhl-i sünnə və cəmaənin rəhbərlərə münasibət barədə olan mövqeyi. Şeyxülislam İbn-i Teymiyyə Məcmu'ul Fətava adlı əsərinin 28-ci cildinin 179-cu səhifəsində belə deyir. Rəhbərin əziyyətinə dözərək ona qarşı çıxmamaq Əhl-i sünnə və cəmaənin əsaslarından bir əsasdır. İmam Bərbəhəri Şərh-i sünnə adlı əsərində belə deyir. Əgər bir kəsi görərsən ki, hakimən əleyhinə dua edir, yəni onun üçün bəd dua edir, bil ki, o insan hava əhlidir. Yox, əgər görsən ki, bir insan rəhbərin leyhinə, yəni onun üçün xoş dua edir, bilginən inşallah ki, o əhl-i sünnədəndir. İhlasla.com saytı tərəfindən təqdim olundu.